Haber verdiğimiz kimi bugün 16 Dekabr 20.00'da Sankt Peterburg'un Lenin Sovyet adına Medeniyet Sarayı'nda Hemre olarak hem yerliler adlı solo konserti baş tutacak. Bigaz haber verir ki ifaçı artık Rusya'dadır. Müğenninin təmtəraqlı şəkildə qarşılanması baş tutub. Qeyd edək ki, solo konsertdə canlı ansambl və rəqqaslar olacaq. Xatırladaq ki, Şəbnəm Əsədova bundan əvvəl Türkiyədəki konserti ilə gündəm olmuşdu. Fotoları təqdim edirik.